Azərbaycan Respublikası Prezidentinin Naxçıvan Muxtar Respublikası üzrə səlahiyyətli nümayəndəliyinə yeni mətbuat katibi təyin edilib. Müvafiq əmirlə bu vəzifəyə tanınmış jurnalist Günay Malikqızı təyin edilib. Bildirək ki, Prezidentin Naxçıvan Muxtar Respublikası üzrə səlahiyyətli nümayəndəsi Fuad Nəcəflidir. Qeyd edək ki, Günay Malikqızı bundan əvvəl Milli Olimpiya Komitəsinin mətbuat katibi olub. Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin Orta İxtisas Polis Məktəbinə qəbul edilən kursantların və ilkin hazırlıq kursunu başa vuran dinləyicilərin and içmə mərasimi keçirilib. Reportun yerli bürosu xəbər verir ki, bu münasibətlə keçirilən mərasimdə əvvəlcə dövlət himni səsləndirilib. Azərbaycanın ərazi bütövlüyü və müstəqilliyi uğrunda şəhid olan qəhrəmanlarımızın ruhu bir dəqiqəlik sükutla yad edilib. Sonra dinləyicilər vətənin, xalqın, dövlətin yolunda canlarından belə keçməyə hazır olduqlarına söz verərək polis andı. İçiblər.